dövləti necə idi? Baxın, bu gördüyünüz xəritə deməli Osmanlı İmperiyasının süqutundan, parçalanmasından sonra yaranmış mənzərədir. Baxın, sarı rənglə gördüyünüz ərazi Türk dövləti üçün nəzərdə tutulmuş ərazi idi. Anadolu'nun şimal şərqində şagirdlər, baxın, bu ərazi ermənilərə verilən ərazi idi. Ancaq 1920-ci ildə Gümrü müqaviləsi ilə bu ərazilər azad edildi. Burada ştrixlənmiş gördüyünüz ərazilər ki var şagirdlər, İngilislərin protektorluğunda burada Kürdlər üçün dövlət yaradılmalı idi. Burası Suriya ərazisidir, Fransa mandatına verilmişdi. İraq ərazisi İngiltərə mandatına verilmişdi. Bu ərazilər isə İngilislərin və Fransızların işğalı altındaydı. Türklər isə sadəcə bu ərazidə öz dövlətlərini qorumuşdular. Sadəcə burada Türk dövləti mövcud idi. Ölkənin qərbində isə şagirdlər Yunanlar ölkənin qərb hissəsini işğal etmişdilər. Amma gəlin nəticəyə baxaq. Nəticədə Mustafa Kemal hərəkatı nəticəsində gördüyünüz bu sərhədlər çərçivəsində Türkiyənin ərazi bütövlüyü təmin olundu və Türk dövlətinin milli sərhədləri Dünya Birliyi tərəfindən tanındı. Belə. Türkiyədə şagirdlər daha sonra Respublika elan edildi. Türkiyə o vaxta qədər bir monarxiya idarə üsulu ilə idarə olunurdu. Sultan səltənəti, yəni monarxiya rejimi 1 noyabr 1922-ci ildə ləğv edildi. 1923-cü ilin 39-cu il ərazisində faşist diktaturasının yaradıldığı dövlət şagirdlər İspaniyadır. İspaniya. Biz İspaniyanı keçmirik. Beynəlxalq münasibətlərdə sadəcə belə bir dənə cümlə deyə bilərsiniz. 1936-39-cu illərdə İspaniyada baş verən vətəndaş müharibəsi nəticəsində Francisco Franco'nun rəhbərliyi ilə faşist diktaturası quruldu 1939-cu ildə. Siz ekranda görürsünüz xəritəni, testi görürsünüz şagirdlər. Aha. Sonra Almanya'nın 20-ci əsrinin 30-cu illər tarixi üçün səciyyəvidir. Bax, Reyn təminat vaxtı olmaz 25-ci ildi. Rur avanturası olmaz 23-cü ildi. Nasist partiyasından başqa digər partiyaların qadağan edilməsi bu doğru cavabdır. 1934-cü ildə Hindenburgun ölümündən sonra bütün hakimiyyət Hitlerin əlinə keçdi. Və bundan sonra Hitler digər siyasi partiyaların fəaliyyətini tamamilə qadağan etdi. Nasist partiyasından başqa digər partiyaların fəaliyyəti dayandırıldı 33-cü ildən itibarən. 34-cü ildən, sorry. Sonra 75-ci sualda Almaniyada Respublika 1919-da qurulmayıb. Bəli. Burada 18-ci il yazılıb. 18-ci il. Almaniyada ilk Respublika necə dedin Nahidə? Özür istəyirəm, bir daha denə. Weimar Respublikası 1919-cu il. O 19-cu ildə Konstitusiya qəbul edildiyinə görə Respublikanı o tarixdən Weimar Respublikası adlandırıq. Biz dedik ki, 1918-ci ildə Almaniyada inqilab baş verdi. İnqilab nəticəsində monarxiya devrildi, respublika quruldu. 19-cu ildə o respublikanın konstitusiyası qəbul edildi. Məsələn, Almaniya və Azərbaycanı 1918-ci il tarixinə aid ümumi cəhət götürə bilərsiniz. Ölkədə respublika quruluşunun yaranması və yaxud ilk dəfə respublika idarə etmə sisteminin yaranması. 1918-ci ildə Almaniya respublika elan edilib. Dünya müharibəsinə qoşulan dövlətlər şagirdlər SSR-i və Amerika Birləşmiş Ştatları hər ikisi 1941-ci ildə qoşulublar müharibəyə. Amma SSR-i ABŞ-dan daha əvvəl qoşulub. 22 iyun tarixində SSR-nin müharibəyə qoşulmasını götürürük. 7 dekabr tarixində ABŞ-ın müharibəyə qoşulmasını götürürük. İkinci Dünya müharibəsi illərində
mühüm qərarların qəbul edildiyi konferanslar keçirilib şagirdlər. Biz 3 önəmli konferans, Tehran, Kırım və Potsdam konferanslarının qərarlarına baxacaq. Tehran konferansı İranda 1943-cü ilin noyabrın 28-dən dekabrın 2-sinə qədər davam edib. Şagirdlər, bu konferansların hər üçündə böyük üçlük adlandırdığımız ABŞ, SSR və İngiltərə dövlət başçıları iştirak ediblər. Tehran konferansında ABŞ-dan Franklin Roosevelt, SSR-dən Iosif Stalin, Böyük Britaniyadan Winston Churchill iştirak edirdi. Konferansın toplanmasında məqsəd ikinci cəbhənin açılması